Azərbaycanda indiyədək koronavirus infeksiyasına yoluxanların, infeksiyadan sağalanların və ölənlərin sayı açıqlanıb. Xəbər veririk ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. İndiyədək ölkədə ümumilikdə 12.729 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 6.799 nəfər müalicə olunaraq sağalıb, 154 nəfər vəfat edib. 5.776 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir.